Əsrlər əvvəl geosentrizm nəzəriyyəsinə inanılırdı. Yəni, bütün kainat dünyanın ətrafında fırlanır. İnsanlar ay kimi günəşin də yerin ətrafında fırlandığına və yerin düz olduğunu inanaraq sakit bir həyat sürürlər. Sonra biri çıxıb deyir ki, yer və digər planetlər günəşin ətrafında fırlanır. Bu, biri dediyim Kopernikdir. Daha sonra elm inkişaf etdikcə, insanlar kainatın tək bir qalaktikadan, yəni bizim süd yolu, saman yolu qalaktikasından ibarət olmadığını kəşf etdi. Biz mövcud olan 100 milyonlarla qalaktikadan biri olduğumuzu artıq öyrənmişik. Əvvəllər belə hesab edilirdi ki, bizim günəş sistemimiz yeganədir. Sonra başqa ulduzların da ətrafında fırlanan başqa planetlər tapıldı. O vaxtdan bəri qazdan əmələ gələn nəhəng planetlərdən tutmuş, bizim planetlə eyni oxşar xüsusiyyətlərə malik planetləri ehtiva edən minlərlə ulduz sistemləri kəşf edildi. Bəlkə də bir dövr gələcək deyəcəyik ki, milyonlarla ulduzlar olan, qalaktikalar və qara dəliklər olan kainatımızın tək olduğunu zənn edirdik. Artıq bilirik ki, bizim bu kainatımıza oxşar milyonlarla kainatlar var. Niyə də olmasın? Ola bilməz dediyimiz, dəlilik kimi qəbul etdiyimiz onlarla hal artıq öz təsdiqini tapıb. Bəs nədir bu paralel kainatlar? Qısa deyim ki, təsəvvür edin, sizlə paralel başqa bir kainatda sizdən bir dənə də var. Bəlkə də paralel kainatda siz milyoner birisiniz və yaxud da gənc yaşında dünyasını dəyişmiş bir adam. Lap Marvel filmlərini xatırlatdı. Bəzi alimlər iddia edir ki, böyük partlayış başlanğıc nöqtəsi deyil. Əksinə, aralıq dövr, keçiddir. Əslində, böyük partlayış nəzəriyyəsi başqa kainatların varlığını zəruri edir. Hələ sübutumuz olmasa da, çoxlu kainat nəzəriyyəsi böyük partlayışın və digər fiziki problemlərin sirlərini aça bilər. Kvant dünyasının çox qəribə işləyiş mexanizmi var. Məsələn, atomlar eyni anda bir neçə yerdə ola bilər. Və ya məsələn, iki hissəcik kainatın əks uclarında olsa belə bir-biri ilə anında əlaqə saxlaya bilirlər. Kvant dolaşıqlığı prinsipi belə deyir. Paralel kainatlar ideyası da bu qəribə nəticələrin bəzilərini izah etmək üçün keçən əsrdə ortaya atılıb. Bu arada kvant fizikasını çox asan bir dildə izah etdiyimiz bir videomuz var. Təxminən bir il öncə paylaşmışıq. Burada çətinlik çəksəz dediyim o videoya mütləq şəkildə baxın. Yuxarıda i işarəsi çıxacaq, orada görürsünüz və yaxud da videonun açıqlama qismində link şəklində yerləşdirərəm. Mütləq baxın, çox şey itirərsiniz. Paralel kainatlar ideyası ilk dəfə istifadə edilən zaman kvant mexanikasının çoxlu dünyaların təfsiri kimi tanınırdı. Yəqin ki, kvant fizikasının qoşa yarıq təcrübəsi haqqında eşitmisiniz. Ətrafda heç kim olmadığı təqdirdə elektron özünü dalğa kimi aparır. Bəs onu müşahidə etsək necə? Dalğa funksiyası çökür. Elektron dalğa deyil, zərrəcik kimi davranmağa başlayır. İndi sizə bir alim haqqında danışım. Fizik Hugh Everett. Alim deyir ki, hər dəfə ətrafımızdakı dünya ilə aktiv şəkildə qarşılıqlı əlaqədə olduğumuz zaman, yəni müşahidə edildikdə və ya ölçəndə həm kainatın, həm də özümüzün bölünməsinə səbəb oluruq. Elektronun harada olduğuna baxdığımızda dalğa funksiyası dağılmır. Lakin müşahidəçi də daxil olmaqla bütün kainat parçalanır. Bunu biraz daha açaq. Kvant mexanikası ilə maraqlanan insanların bayaq dediyimiz qoşa yarıq təcrübəsi ilə qarşılaşmaması imkanı yoxdur. Bu təcrübədə maddə hissəciklərinin dalğa kimi davrandığı və eyni anda bir neçə yerdə ola biləcəyi sübuta yetirilməyə çalışılır. Əgər biz də hissəciklərdən təşkil olunmuşuqsa, bir neçə yerdə ola bilərik. Niyə də olmasın? Təcrübədə elektronlar qurğudan atılır və məntiqi olaraq qarşı divardakı yarıqların arxasında bir elektron çoxluğunun meydana gəlməsi gözlənilir. Tək yarıq açılanda heç bir problem yoxdur. Elektronlar yarığın arxasında tək xətt izi buraxırlar. Lakin ikinci yarıq açıldıqda elektronların davranışı dəyişir. Normalda ikinci yarığın açılması arxa divarda iki fərqli izin meydana gəlməsini tələb edir. Elektron müəmmalı şəkildə eyni vaxtda iki yarıqdan keçir və dalğavari görüntü əmələ gəlir. Bu, inanılmaz bir şeydir. Bundan daha inanılmazı, yarıqların başına bir detektor qoyduğumuzda elektron dalğa kimi davranmağı dayandırır və məntiqli hərəkət edir. Yarıqların arxasında iki xətt yaranır. Buna dalğa funksiyasının çökməsi deyilir. Deməli, Everett'in şərhinə görə burada baş verən hadisə dalğa funksiyasının çökməsi deyil. Əslində, atom altı hissəcik iki və daha çox variantla qarşılaşan zaman bütün kainat paralel reallıqlara bölünür. Bu baxışa görə sonsuz sayda kainatlar var və bu kainatlar bizimkindən böyük və ya kiçik detalları ilə fərqlənirlər. Üstəlik, onların hər biri ən azı bizimki qədər realdır. Bütün bu dünyaların və ölçülərin bir-birinə uyğunlaşması bizə qəribə görünə bilər. Axı biz öyrəşmişik, bizim kainatımız təkdir, nəhəngdir, sonsuzdur ya da bizim o nəhəng eqomuz bunu düşünməyə bizi vadar edir. Kosmik inflyasiya modelinə görə başqa dünyalarda başqa işlər görən mənlərimiz yoxdur.
Ancaq fiziki olaraq bir-birinə paralel olan kainatlar var. Bu nəzəriyyəyə görə zamanla birlikdə 4 ölçülü kainatımız ən azı 5 ölçülü kainatda bir-birinin üstünə yığılmış və ya şaquli olaraq yan-yana düzülmüş sonsuz sayda kainatdan biridir. Bu nəzəriyyəyə görə paralel olan bu kainatlar bəzən bir-biri ilə toqquşur və bu toqquşmalarda böyük partlayışlar baş verir. Böyük partlayışlar sonsuz uzunluqdakı kağız zolaqlarına bənzəyən bu kainatlarda içində yaşadığımız kimi yeni kainatların yaranmasına səbəb olur. Sözü gedən kainatlar bir-birinə ışığın çata bilməyəcəyi qədər uzaq olduğu üçün mega kainatın dilimlərində yan-yana düzülmüş, lakin bir-birindən qopmuş və fərqli görünə bilən kainatlar kimi qəbul edilə bilər. Varsayaq ki, kainatımız böyük partlayış nəticəsində yaranıb. Bu zaman kainatda maddə və enerji kifayət qədər bərabər formada səpələnib. Halbuki bir partlayış nəticəsində əmələ gələn bir kainatda maddənin müəyyən yerlərdə toplandığını görə bilərdik. Nəinki onun kosmosa bərabər səpələnməsinə. Genişlənmə nəzəriyyəsinə görə kainat şar kimi şişir və kosmik genişlənmə hər an yeni kainatlar yaradır. Əbədi genişlənmə nəzəriyyəsinə görə kainatın bəzi hissələri əbədi olaraq genişlənməyə davam edəcək və yeni körpə, müşahidə edilə bilən kainatlar əmələ gətirəcək. Halbuki bugün bizdən ayrı olan bir kainat əvvəllər görünə bilən bir nöqtə də ola bilərdi. Genişlənmə bizim kainatın əmələ gəlməsindən sonra da davam etdiyinə görə onun bizdən qopmuş olması ehtimal daxilindədir. Nəzəriyyəyə görə kainatlar su köpüklər kimi toqquşa, birləşə və ya bölünə bilər. Paralel kainatlar nəzəriyyəsinə görə bu dünyada etmədiyimiz seçimlər paralel dünyalardakı mənlərimiz tərəfindən həyata keçirilir. Bəzi alimlər bu nəzəriyyəni kvant fizikası ilə nisbilik nəzəriyyəsinin birləşməsi hesab edirlər. Əsas fikir təkcə bir kainatın yox, bir neçə kainatın paralel mövcud olması. Paralel kainatlar nəzəriyyəsinə görə hər bir fərdin varlığı sonsuz sayda arta bilər. Əgər kimsə qovşaqdan sağa dönərsə, o yöndə bir təcrübə qazanacaq. Sola dönməyi seçərsə, tamamilə fərqli hadisələrlə üzləşəcək. Bir sözlə, hər seçim yeni bir kainat yaradır. Bu fərziyə görə hər kəs sonsuz sayda paralel həyat yaşayır. Eyni insan bir kainatda dilənçi, başqa bir kainatda zəngin ola bilər. Bəzi insanlarda, bəzi kainatlarda sağ qalıb, digər kainatlarda ölə bilər. Qəribədir ki, paralel kainatlar nəzəriyyəsində ölüm anlayışı yoxdur. Çünki insan bir kainatda ölürsə, digərində yaşayır. Kainatlar sonsuz olduğundan həyat da sonsuzdur. Bəzi fiziklər məhdud hisslərimiz sayəsində paralel kainatları anlaya bilmədiyimizi düşünürlər. İnsanlar yalnız 5 hissə sahibdir və bunlardan heç birindən alternativ həqiqəti aşkar etmək üçün istifadə edə bilmirlər. Hisslərimiz bizə yalnız 3 ölçüdə qarşılıqlı əlaqə qurma imkanı verir. Ancaq paralel kainat fərziyyələrinə görə daha çox ölçü var. İnsanlarda bu ölçüləri qavramaq və hiss etmək qabiliyyəti isə yoxdur. Alternativ kainatların tamam fərqli fizika qanunlarına tabi ola biləcəyi də düşünülür. Məsələn, cazibə qanunu, elektromaqnetizm bu kainatlarda müxtəlif yollarla işləyə bilər. Bu səbəbdən də dünyaya aid anlayışlarımız bu şərtlər altında faydasız və əhəmiyyətsiz görünə bilər. Buna görə də paralel kainatlar varsa belə, onları aşkar etməyimiz fundamental olaraq qeyri-mümkündür. Nəzəriyyəyə görə paralel kainatlar paralel düz xətlər kimi bir-birinə heç vaxt toxunmurlar. Paralel olan kainatlar bir-birlərinə toxunduqları zaman böyük partlayışlar baş verir və baş verən partlayışlar nəticəsində yeni kainatlar yaranır. Əlbəttə, bu paralel kainatlar nəzəriyyəsinin çox sadə bir izahıdır. Yəni, həqiqət danışdığımızdan daha mürəkkəb ola bilər və çox güman ki, elədir də. Bir gün paralel kainatlar həqiqətən gerçəkdir desələr, bəlkə də həyatımın ən böyük sürprizini yaşayaram. Sizcə də möhtəşəm olmaz.